Hamiləlik zamanı özünüzü viruslardan qorumasanız, uşaqlarınızın görməmək ehtimalı çoxdur. Stanford Universitetinin alimi Rene Mükəmməlin başçılığı ilə aparılan araşdırma əsasında yüksək qan təzyiqi və diabet xəstələrində müşahidə olunan molekulyar degenerasiya xəstəliyinin COVID keçirən insanlarda daha ağır fəsadlar yaratdığı aşkar olunub. Bu tədqiqata cərrah-oftalmoloq Leyda Kazımova münasibət bildirib. Koronavirus həyatımızı tam dəyişdi və həyat tərzimizə, sağlamlığımıza əlbəttə ki təsir etdi. Bir çox göz xəstəliklərin ağır formasını görürük. Bir çox göz xəstəlikləri müalicə əvvəlki kimi tabi olmurlar. Bu məqalə bir də göstərir ki, yaşa bağlı makulyar degenerasiyadan əziyyət çəkən insanlarda COVID-19 infeksiyası daha ağır keçir, onun fəsadları daha ağır olur. Amma yaşlı pasiyentlərdən də çox bizi narahat edən yeni doğulmuşlarda görülən patologiyalardır. Necə ki, bütün insanlar ürək-damar sistemə aid olan xəstəliklərin daha ağır formalarını görə bilirlər və səbəbsiz, qəflətən, bir çox səbəblərə bağlı olan ölümləri daha çox görürlər. Elə də ki, biz oftalmoloqlar gözdə olan xəstəlikləri daha tez müalicəyə tabi olunmayan və yeni doğulmuşlarda anadan gəlmə xəstəlikləri daha çox görürük. Cərrah-oftalmoloq Leyda Kazımova xüsusilə hamiləliyin ilk 3 həftəsində COVID-ə yoluxan qadınların övladlarında ciddi göz xəstəliklərinin daha intensiv müşahidə edildiyini bildirib.